Belə bir maraqlı Excel sualı ilə qarşınızdayam. Müəyyən dəyərlər daxil edilmiş balaca bir cədvəldir. Qeyd etmişəm, həm rəqəm tipli, həm mətin tipli, həm də simvol tipli verilən var. Verilən o deməkdir ki, xanaya daxil etdiyimiz dəyər, xananın dəyəri verilən adlanır. Tip baxımından da ədəd tipli, mətin tipli olmaqla demişdik ki, 2 yerə bölünür və simvol da mətin tipli qəbul olunur. Belə bir maraqlı sualdır və iş müsahibəsində istifadə olunan suallardan biridir. Bu 3 dənə düsturdan istifadə edərək bizim qarşımıza qoyulan şərtlərin nə olduğuna baxaq. Birinci count verilib bizdən. Bilirik ki, count bizə statistiki düsturlar içərisindəki düsturlardan biridir və bizə count say deyir. Nəyi? Rəqəm dolu xananı. Biz demişdik ki, düsturu xanaya daxil etmək üçün ilk öncə bərabər işarəsini qoyub count'u çağırırıq. Düsturu təyin etdikdən sonra tab deyib düsturu xanaya alıram. Hansı sahədən geçsin rəqəm dolu xanaların tapsın, həmin sahəni qeyd edirəm, yəni cədvəl sahəsini. Hansı ki, Y10-dan I10-a qədər cədvəl sahəsində rəqəm dolu xanaların sayını tap deyəcəm. Əmr olaraq bunu vermişəm. Mötərizəni də bağlayıram. Gəlib enter deyəndə mənə rəqəm dolu xanaların, hansı ki qeyd etdiyim sahədə rəqəm dolu xanaların sayını mənə gətirib verəcək. Deyəcək ki, 8. Count-a isə mənə mətin dolu, simvol dolu, mətin dolu, bir sözlə dolu xanaların sayını tapacaq. Yəni ki, həm mətin, həm simvol, həm də ki, rəqəm daxildir bura. Count-anı gəldim buradan təyin etdikdən sonra tab deyib aldım xanaya. Mənə lazım olan cədvəl sahəsini qeyd edirəm. Yenə eyni qayda ilə Y4-dən I10-acan cədvəl sahəsini qeyd etmişəm. Gəlib enter demişəm və tapıb 19. Yəni, daxil etdiyim dəyərlər içərisində 19 dənə dolu xana var. Bura həm mətin daxildir, həm simvol daxildir, həm də ki, rəqəm daxildir. Xana tipi baxımından dolu olsun, count üçün kifayətdir. Count blank isə boş xanaların sayını tapacaq. Seçdim, tab dedim, aldım xanaya. Yenə cədvəl sahəmi qeyd edirəm və gəlirəm mötərizəni də bağlayıram. Yekunda enter deyəndə mənə gətirir 16. Yəni ki, 16 dənə boş xanalarım var. Belə count-a aid olan düsturlar silsiləsindən də bunların izahını vermək istədim sizə ki, yəni bunlardan bu şərtlər qarşımıza gələrsə istifadə olunur.